Və əziz tamaşaçılar, indi studiyamızda olduqca yaradıcı və istedadlı bir insan var. Peşəkar fotoqraf Əziz Elxanoğlu Atı və səhərdədir. Pandemiya dövründə çəkdiyi fotosu artıq günlərdir sosial şəbəkələrdə paylaşır və təqdir olunur. Hətta həmin foto beynəlxalq müsabiqədə qızıl medalda layiq görülüb. İndi elə Əzizlə birlikdə həm bu foto, həm də pandemiya dövründə ərsəyə gələn digər fotolar barədə danışacağıq. Xoş gəlmişsiniz. Təbrik edirik. Mükafatlama ilə başlayaq. Mükafatlandırma əslində pandemiya dövründə bütün fotoları çəkirdim. Bütün növ fotolar, tək xəstələr yox. Sadəcə xəstəxanaların birindən xahiş elədim ki, mənə icazə versin, uşaq doğumunu çəkim. Mövzu buydu. Yəni, hamının gördüyü bütün xəstələr və s. və ilaxırı olmasın, mən də arxa mövzunu çəkməyə başladım. Orada çəkəndə bir foto, yəni 1200-ə yaxın belə bir foto çəkmişdim. Bir foto çox xoşuma gəldi. Bu müsabiqəni görəndə həmin o fotonu göndərdim ora. O fotonu göndərəndən sonra heç özüm də bilmədim ki, bu qalib olacaqmı yoxsa yox. Həmin o təşkilatın rəhbəri dedi ki, foto çox zəifdir. Mən dedim, valla, bu foto çox xoşuma gəlir, qoy bu fotonu elə göndərim. Dedi, bax da, yəni, digər fotolar çox güclü, səninki zəif ola bilər. Dedim, olsun da, yəni, ucuzarıq. Göndərdim, sonra e-mailmə, yəni, üstündə bir neçə müddət keçəndən sonra e-mailmə bir təsdiq gəldi ki, maksimal 25 bal, yoxsa 26 baldan 24-ünü topladım. Və bundan da qalib oldum və qızıl medalı. Amma qızıl medalı hələ görməmişəm. Aha, bəs hissləriniz necə oldu, əziz? Yəni, gözləyirdinizmə siz özünüz bunu ki, qızıl medala layiq görülərsiniz? Açığı, müsabiqədə kifayət qədər güclü ölkələr iştirak edirdi. Yəni, 13 minə yaxın foto göndərilmişdi ora. Yəni, təsəvvür edin ki... Hansı ölkələr var idi? İspaniya var idi, Fransa var idi, Türkiyə var idi. Yəni, aparıcı ölkələrdə həmin ölkələr ki, orada fotoqrafiya kifayət qədər inkişaf edib. Yəni... Əziz, üzr istəyirəm, sözünüzü kəsən bu şəkil idi, layiq görürüm. Həmin bu foto, yox, bu yox, o biri foto idi. Öncəki foto. Bundan öncəki foto idi, həmin o foto qalib olmuşdu. Yəni, aparıcı bir ölkələrin qarşısında və mən də iştirak edirəm və mənimlə bir də digər dostlarım da iştirak edirik. Və bu fotonun qalib olmağı, mənimlə bir... Bu foto, bəli, bu foto. Bu fotonun da adını elə iş kamerada görəndə orada özüm demişdim ki, sadəcə burada qaranlıqdan ışığa... Doğru hərəkət edən bir insan. Bu foto özüm də çox xoşuna gəlmir. Halbuki heç bir fotonu özüm bəyənmirəm çəkiş vaxtı. Amma o fotonu çox bəyənmişdim. Ötürdüyü mesajda. Yəni, burada təsəvvür edin ki, uşaq əlini uzadı. Yəni, bir anlıq olmuşdu bu foto. Yəni, uşaq artıq ışığa doğru çıxırdı. Uşaq da sizə kömək eləyib amma, etiraf eləyək. Kifayət qədər. Ona görə həm qarşı tərəf, yəni əsas obyekt işin 50%-ni həll edir. Əziz, bilirik ki, pandemiya dövründə elə şəkillərdən də görürük ki, siz koronaviruslu xəstələrdən də reportaj hazırlamışsınız. Fotoqraf gözü ilə oradakı vəziyyəti necə təsəvvür eləyərsiniz bizim üçün, təsvir eləyərsiniz? Bilirsiniz, mən bilmirəm indi fotoqraflardan. Düz əksər dostlarım girmişdi həmin xəstəxanaya, məndən sonra girdilər. Yəni, o dəhşətli bir şeydir. Yəni, təsəvvür eləyin ki, hazırda kameranı əlimizlə götürüb idarə elədiyim saldır. Bu kamera hamısı bağlanmışdı, yəni, xüsusi kloka keçirilmişdi. Və bu ilə çəkmək olduqca çətin idi. Bundan başqa da bir insanın həmin xəstələri, qırmızı zonada xəstələri görmək, istərsəmiz mənim özümü çox həyəcan yaratmışdı. Həyəcan ondan ibarət idi ki, tez-tez nəfəs almağa başlayırdım. Bu nəfəs saldıqca da istili eynəyimə vurmuşdu. Və eynəyim tərləmişdi, qarşı tərəfi görə bilmirdim. Bundan başqa da mən kameranı da görməliyəm, qarşıdakı nəyi çəkirəm, bunu da görməliyəm. Bu olduqca çətinliyi yaratmışdı. Bundan başqa həkimlər mənə deyirdi ki, bax, bura toxunmaq olmaz, ora toxunmaq olmaz. Həkimlərə dedim ki, axı, bura onsuz da viruslu bir yerdir. Həkimlərimizi görürük. Bu, həmin həkimlərin artıq işdən sonraki vəziyyəti idi. Mən düzdür, 3 saada yaxın maksimum qala bildim həmin maskanın altında. Təsəvvürün ki, 6-8 saat arası həmin həkimlər qalır. İndi onların nə əziyyət çəkdiyini bu fotodan çox bir hissəsi görsənir. Yəni, onlar orada hərəkət edirlər. Xəstələrlə görüşürlər, xəstələrə yemək, iynə və s. və ilaxır. Siz şəkil çəkmək üçün 3 saat o tərli eynəkdən baxırsınız, amma onlar can qurtarmaq üçün həqiqətən çox məsuliyyətli tərəfi bilir. Mən həkimlərin işini onda gördüm ki, həkimlərin işi olduqca ağırdır. Yəni, biz azad zonada, yaşıl zonada, yəni şəhərdə gəzirik, rahat insanlar ünsiyyətdə, onlar orada nələr çəkir? Yəni, dəhşətli bir şeydir. Yəni, sözlə ifadə eləmək mümkün deyil. Yəni, onların o çəkdiyi çətinliyi fotolarla izah eləmək sizin üçün də çətin idi mi, əziz? Və bunun məsuliyyəti
nədən ibarət idi sizin üçün? Məsuliyyətli idi mi həmin fotolar, həmin insanların əziyyətini fotolara köçürmək? Bilirsiniz, fotoqrafın bir prinsipi var. Məsələn, mənim özümdə bu prinsip var ki, qarşı tərəfin məlumatını cəmiyyətə ötürməkdir. Yəni, mən nəyi görürəmsə, yəni, qıraqdakı insanlar ona baxanda görə bilsinlər, oxuya bilsinlər, söhbət nədən gedir, fotoda söhbət nədən gedir. Təsəvvür edin ki, mən çəkirəm həmin anı və o anı mən necə hiss edirəmsə, qarşı tərəfə də göstərə bilirəm. İş orasıdır ki, bizim insanlar bunu yəni, bir mənalı qarşılamadılar. Bu da aydın məsələdir. Biridir reklam xarakterlidir, biridir sən buradan pul almışsan və s. Xeyran, bu söhbətlər oldu. Ona görə deyirəm ki, mənim ötürəcəyim mesajın böyük bir hissəsini cəmiyyət bunu qəbul eləyə bildi ki, həqiqətən vəziyyət bax, bu həmin o xəstəxanada olan insanlardır ki, 4 saat xəstələr üzü üstə yatırlar. Yəni, oradakı ağır prosesi fotolarda tam göstərə bilmişəm. Sonra mənə məsələn bu fotonu görüblər, deyirlər ki, həkimlər orada istirahat edirlər. Deyirəm, bu həkimin ürəyi var da, yəni bu istirahat eləməlidir ya yox. Bunu biraz şey elədilər ki, yox, bu mümkün olan bir şey deyil. Amma həqiqətən oradakı vəziyyət çox ağır idi. Siz veteranlarla da bağlı bir layihə olub, yəni onların da fotolarını çəkmişsiniz. Neçə veteran çəkmişsiniz? Portret idi, səhv eləmirəmsə. Əslində qalsa, bu veteranlarla bağlı bu ideal bir layihə hazırlamışdıq. Ötən ilin dekabr ayında hazırlamışdıq bu layihəni. Təsəvvürün ki, layihənin force major hallarına kimi hamısı hazır idi bizdə. Başımıza gələn ən kritik an, veteranlar bizə deyəcək sözləri belə hamısını hazırlamışdıq. Bizdə hər şey var idi. Artıq yanvar ayından başladıq bunu çəkməyə. Təsəvvür edin ki, virusu nəzərə almamışdıq və biz çəkəcək gedirik. Və təxminən 20 yoxsa 22 veteran çəkdi və veteranlarla bu xanım təzəlikcə dünyasını dəyişdi. 99 yaşı var idi həmin xanımın. Bu xanımın 99 yaşı var idi. Və biz bunlarla müsahibəyə gedəndə, yəni danışdıranda fikrimizə tutmuşduq ki, bunların hər hansı birinin isə mümkündür ki, yəni müharibədə keçirdiyi hisslər var. Nələr görüb, nələr yaşayıblar. Amma gördük əksəriyyət danışa bilmir. Yəni, biraz planımızı dəyişdirdik, yəni B planına keçdik. Amma bu virus təsəvvür edin ki, bizim hər şeyimizi alt-üst elədi. Biz bütün veteranları çəkməyi planlayırdıq, amma çatdıra bilmədi. Veteranlar qorxdular. Sən gedirdi, çəkdik üçün evlərinə deyirdilər ki, biz qorxuruq ki, sizdən virus gələ bilər. Bax, elə bundan soruşmaq istəyirəm ki, əziz bundan bağlı ki, yəni onları tapmaq sizin üçün çətin olmadı mı? Sizə kimsə kömək eləyirdi mi veteranları tapmaqda? Əslində, ilk başlayanda yəni, köməyə ehtiyac olmadı, amma gedişat bizə göstərdi ki, yəni, vəziyyətimiz getdikcə ağırlaşır, yəni tapmaqda çətinlik çəkirik. Sosial şəbəkədə elan elədik. Elan elədik ki, bizə veteranlar lazımdır. Yəni, inanılmaz dərəcədə bizə veteranlar yönləndirdilər. Yəni, biz elə bir vəziyyət gözləmirdik də. Amma veteranları tapdıqca, yəni, ünvan verilir, gedir həmin ünvanda yaşam. Təsəvvür ki, Nərmanov ünvanı verilibsə, gedib tapırıq bunu, məsələn, Yasamalda. Yəni, ünvanları dəyişdiriblər. Bu, biraz çətinlik yaratdı, amma düşünürəm, gələn ilə qədər bu veteranların hamısını bitirəcəyik. Kür çayının ürək ağrıdan mənzərələrindən danışaq, onları da lentə almışsınız. Kür çayını əslində bir dostum ora çəkilişə gedəndən sonra əslində planlaşdırdım ki, o düzdür, müəyyən bir hissəyə getdi. Mənə maraqlı idi ki, Kürlə Xəzərin birləşən hissəsinə gedim, çıxım, oradakı vəziyyəti görüm. Amma ora çatana yaxın görürdüm ki, yəni Kür çayı bildiyimizdə yəni, lilli bir su görməli idi. Amma təxminən bir 30 km, 20 km qalmış göy rəng görüyü. Yəni, o aydın idi ki, artıq Xəzər daxil olub Kürün içinə. Xahiş elədiyim sürücüdən ki, bizi düz Kürün birləşdirən hissəsinə kim gedir. Yəni, mənzərə düz deyək, göy mənzərəyə baxanda adam biraz ürəyə açsın, amma vəziyyət tamam başqa idi ki, bu duzlu sudur da, yəni insanların problemləri yaşayın. Və onu çəkəndə insanlar ki, nə qəşəng bizim çayımız var belə, elə, amma gördən başqa bir şeydir. Yəni, biz istədiyi insanlara göstərək ki, bu heç də yaxşı bir şey olan bir şey deyil. Fotoaparatda var əziz həmin şəkillər? Bu fotoaparatda yoxdur. Yəni, mən çəkilən fotolar, yəni gündəli fotolar silinir, yeni mövzular çəkilir həmin fotolarda. Səhv edirəm, fotoaparatın birində axırıncı mövzu ilə bağlı polislərin şəhərdə reydi ilə bağlı fotolar olmalıdır. Onda yaxındakisindən biri. Əziz, bəs bu fotoların siz sərgisini keçirməyə heç planlaşdırırsınız mı? Biz əslində sırf veteranlarla bağlı sərgi istəyirdik, bu alınmadı. Yəni, sentyabra dedilər ki, veteranlarla bağlı sərgi eləyə bilər, amma görünən odur ki, virus biraz uzanır, ona görə inanmıraq, olaqdır ki, biz çatdırıq. Amma planımız var ki, sırf bu ilə bağlı pandemiya və pandemiyanın törətdiyi bu fəsadlar, həkimlər, bunun ərzində çəkdiyimiz fotolarla bağlı fikrimiz var sərgi eləyə. İndi virus imkan versə, eləyəcək, verməsə, bıraxacaq zamanı fənəliyinə. Bəs ümumiyyətlə planlarınız nədir? Deyək ki, məsələn, elə bir mövzu var ki, siz sırf o mövzuda şəkillər çəkmək istəyirsiniz, bu sizi narahat eləyir və ya arzunuzdur?
Mən belə deyim də. Mən mövzunu necə seçirsiniz? Mən belə bir şey deyim. Mənim mövzum əsasən sosial mövzudur. Aha. Yəni mən toydur, el deyil nəsə love story, nişan bunu çəkmirəm. Çəkmirsiniz. Çəkməməyim səbəbində dostlarım da mənə demişdi ki, yəni bu mövzunu çəkirsənsə bu sənə daha rahat olar. Bir iki dəfə cəhd elədim, alınmadı. Almamağın səbəbi özümü yəni daxilən yəni azad deyiləm. Maraqlı yox, görünən o ya maraqlı görsənən amma daxilən rahat olmuram həmin mövzularda. Bilirsiniz, yəni toyxanaya getsəm, toyxanada bir dənə qırağda oturmuş məsələn bir yaxşı bir insanı tapıb onun üz cizgilərini çəkə bilərəm. Amma bu toydur, love story, yəni artıq bunu çəkə bilmərəm. Ruhunuza ora o yaxın deyil. Verirsiniz siz foto çəkəndə. Məndə əsas maraqlı olan bütün fotolarıma baxsanız, orada insanın gözünə daha çox fokuslanmışam. Aha. Yəni, insanın gözü məni cəlb eləyirsə, yəni bu insanı artıq çəkirəm. Hətta onun o gözü, yəni 99% fotolarımın hamısında gözü qəşəng olan, yəni gözü daha maraqlı deyək də, maraqlı olan insanların hamısının hekayələr tamam fərqli olur, tamam maraqlı olur. Və bunların hansını mən öz sosial şəbəkəmdə paylaşmışamsa, çox maraqlı və belə pozitiv reaksiyalar almışam. Ona görə daha çox sosial mövzulara fokuslanmışam. Bu, yəni özümü burada görmüşəm mən. Arzularınızı demədiniz amma, yəni elə bir... Əslində, sırf bütün fotoqrafların mən bilən belə bir arzusu var. Dünyada çox məşhur müsabiqə var. Pulitzer müsabiqəsi və WordPress müsabiqəsi. Azərbaycandan son 30-40 il ərzində hələ heç kim o müsabiqəyə apply eləməyib. Mən keçən il WordPress müsabiqəsinə apply elədim, amma keçə bilmədim. Kifayət qədər güclü fotolar var idi. Bu yenə cəhd eləyəcəm, amma hələ ki, o güclü fotoların siyasına, hələ öz fotolarım içində fotom yoxdur. Özün görmürsən? Özüm yəni görmürəm. Ona görə ki, kifayət qədər güclü fotolar olduğu yerdə, düzdür, artıq şansım var həmin müsabiqəyə yenidən sənədlərimi göndərim. Amma görürəm, hələ fotom o səviyyədə deyil. Amma çalışıram ki, heç olmasa Azərbaycan... Yəni, keçən göndərəndə müsabiqə rəhbəri dedi ki, Azərbaycandan yeganə siz göndərən. Bu dəfə yenə cəhd eləyəcəm həmin o iki müsabiqəyə ki, heç olmasa Azərbaycandan bir nəfər təmsil eləsin. Baxın, siz əvvəl də qeyd etdiniz ki, həmin o müsabiqəyə qatılanda 1200 şəkil arasından seçmisiniz o qalib olan şəkildə. O 1200 şəkli seçib və o şəkil arasından yəni onu seçmək nə qədər asan ola bilər? Yəni onu necə seçirsiniz? Mən sizə bir şey deyim də. Çünki bir var ki, deyək ki, 10 şəkil çəkirik, onundan birini seçirik. Bir var 1200 şəkil çəkirik, ondan birini seçirik. Baxın, mən sizə bir rahat bunun bir yolunu deyim. Mən ümumiyyətlə çəkməmişdən öncə artıq obyekti görürəm. Bilirəm ki, məsələn, bu çəkəndə mənim kameramda necə görsənəcək və həmin an nə baş verəcək də təxmin edirəm ki, bu hadisə baş verə bilər. Onu çəkdikcə həmin o fotonu çəkəndən sonra bilirdim ki, o foto oradan çıxacaq. Yəni, işığın, hər şeyin tənzimləmişdim. Nəzərə almışdınız. Nəzərə almışdım hamısı. Çəkəndən sonra artıq öz fotoma baxandan, həmin o müsabiqədə qalib olan fotoya baxandan sonra qayıtdım, dedim, çox möhtəşəm bir fotodur bu mənim üçün. Və digər fotolara artıq elə bir əhəmiyyət vermədim. Və o bir fotoya görə 1200 fotoya baxdım. Necə ki, bağban o bir gözəl gülü sulamaqdan ötürü, deyir, eyb yoxdur, alaq otları da sulayaram da. Ona görə digər bağa da üstəmi ki. Mən fotoğraf olmasam da, amma etiraf edirəm ki, mən də öz Instagramıma şəkil seçəndə, məhz oysundan şəkil seçirəm, bir xoşuma gələn şəkil olur, qalanlarını ona uyğunlaşdırıram. Burada daha yaxşı yox mu? Burada... Əslində hədəf odur. Əslində hədəf odur. Əziz, çox sağ olun gəldiyiniz. Siz sağ olun. Sizə gələcək uğurlarınıza təşəkkür. Yaradıcılıq uğurları arzulayırıq. Çox sağ olun. Gəldiyiniz üçün.